Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən təcili olaraq məhsədi qəsəbəsindən 4 sot torpaqda 3 otaq, 1 zal olan, bax qarşıda gördüyünüz həyət evi satılır. Qiyməti 55.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Onda deyim ki, bu həyət evi çox-çox yaxşı yerdə yerləşir. Bunun bir balaca sonra deyəcəm sizə. Hal-hazırda navesinin alt hissəsini görsünüz. İndi isə bağçasına çıxıram. Gedim kimi 4 sotdur, sənədim, sərancamdır, eyni zamanda arxiv və layihəsi var. Yenidən deməli navesin 680-sə göstərirəm. Bax bu cürdür. Bura isə bağçasıdır. Bağçasında təxminən onun ədədindən çox ağac çınov var, badvalı var. Üç tərəfdən gördüyünüz kimi kubiklə hərləb. Deməli bu həyət evi təzə şəmkir avto bağzalına eyni zamanda Gədəbək kafesinə çox-çox yaxın bir ərazidə yerləşir. Belə deyim. Ə e, təzə Şəmkir avtovazdanın bu həyət evinə qədər olan məsafəyim maksimum 300 metrdir. Bura isə hamamıdır, gördüyünüz kimi təmirlidir. 2 tonluq subaq var. Bura deməli zalıdır. Bax bu cürdür. Necə görürsünüz, 2 kat kubiklə hörülüb. Yenə təkrarlayırəm, bu həyət evi çox yaxşı yerdə yerləşir. Hər bir cəhətinə görə. Otaqların necə yerləşməsini görürsünüz? İndi isə mətbəxə keçirəm. Mətbəx mebeli evdə qalacaq. Dədim kimi 2 qat kubiklər olur. Bax mətbəx mebeli budur. Yalnız mətbəx mebeli evdə qalır. Belə bir həyət evinin qiyməti 55.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Gördüyünüz kimi pol taxtadır, yəni başqa material deyil. İndi isə otaqlardan birinə keçirəm. Otaqlar 4dən 4dədir. Düzdür, burada işığı yoxdur, ancaq bu cürdür. Hal-hazırda İndi isə ikinci otağa keçirəm. İkinci otaq birinci otağa nisbətən bir balaca böyükdür. Bax, 2 qat kubiklə hərrəklənib. Bura isə üçüncü otaqdır. Üçüncü otaq də hal hazırda yaşayış var. Bax, yenidən deməli üçüncü otağı sizə göstərirəm. Belə bir həyət evinin qiyməti 55.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Bax beləm. Sizlərə uğurlar.